Keçmiş siyasi məhbus, ömrünün sonuna qədər AXCP sıralarında fəaliyyətini davam etdirən Elnur Fərəcovun 30 iyun doğum günüdür. 1987 təvəllüdlü Elnur 31 yaşında həyatını nakam itirdi. Şərlənərək salındığı həbsxanadan onu yarımcan edib çıxartdılar. Buna görə də Elnur azadlığın da dadını görmədi. 3 aydan sonra vəfat etdi. Elnurun təvəllüdünü anmaq üçün valideynləri evlərində məclis planlayıb, lakin yerli polis bu cür sıradan hadisəyə də mərhumun siyasi mənsubiyyətinə görə buynuz çıxarıb. Elnur Fərəcovun atası Hüseyn müəllimin dedikləri. Demək, evə şey gəlmişdi, polislər gəlmişdi. Demədilər, sənə çağırır rəis. Sən oturdun maşına getdin. Getdim, bizi görüşdü. Başladı ki, ad günü kesilmək istəyən. Həyətdə ad günü kesilmək istəyən. Deyirəm ki, bəs mən uşağımın ad günü istəyən. Qohum əqrəbə, dostdan iş gələcək. Həmən günü qeyd eləyəcək. Sonra da gedəcək bir şey, nədir bunun adı? Qəbir ziyarətinə. Dedim, mən tapşırıram, bu şey olmayacaq. Qəti olmayacaq. Elə bir şey. Əgər olacaqsa da bir də ailə üzrün. Anası, özür, ailə yoldaşı, balalarım. Başqa adam bir bizim mən qoymayacaq. Yəni bir yerdə getsin şeyə. Qəbir ziyarətinə. Sizcə Neftçala polisi qanunlara tüpürərək bu cür qırmızı həyasızlıq etmək üçün cəsarəti hardan alır görəsən? Bu sualın cavabı var. 2015-ci ildən Neftçalada polis rəisi işləyən Vüsal Şəbəndiyev o məqama məhz anormal, insanlığa yaraşmayan vəhşi əməlləri ilə çatıb. Beynəlxalq hesabatlar Vüsal Şəbəndiyevin adını 2011-ci ildən qara siyahlara salıb. Belə ki, o həmin il gənc fəal Bəxtiyar Hacıyevin Gəncədə şərlənməsində rol almış, ona qarşı işgəncələr tətbiq etmişdir. Daha sonra Sabirabada vəzifəsinə dəyişən Şəbəndiyev, burada da keçmiş siyasi məhbus Murad Ədilova qarşı şərləmədə rol aldığından adı müxtəlif beynəlxalq hesabatlara yaramaz kimi düşmüşdür. Neftçalaya gedəndən daha çox balıq vətəgələri alıb gününü orada keçirən polis rəisi bu günlərdə təzə nazir Vilayət Eyvazovdan mükafat da almışdır. Görünür, əsrlərdən bəri süzülüb gəlmiş vəfat etmən şəxsin anılması ilə bağlı ənənəyə hozu münasibət göstərməklə Hüsal Şəbəndiyev nazirindən növbəti maladesi almaq istəyir.